Ünsiyyət. Gəlin özümüzü, bir-birimizi tanıyaq, ünsiyyət edək, yaradanımızı tanıyaq. Hər şənbə saat 11-də Radio Space-də İman Nuruna doğru. Verilişin müəllifi və aparıcısı Solmaz Əmirli. Güzel yaratmışsın nimetlerini biz kullarına ey yüce Allah. Ah nasıl şükredelim verdiğin bu kadar İhsanlarına ey yüce Allah. Her zaman ismin dilimizde ey Allah, ey Allah. Her zaman aşkın kalbimizde ey Allah, ey Allah. Biz günahkar, biz perişan, sen rahimsin hem de rahman. Ağlarım, yalvarırım, bağışla bizi. Kendimize yazık ettik, hak yolunda hata ettik. Allah'ım yalvarırım, bağışla bizi. Her zaman ismin dilimizde ey Allah, ey her zaman aşkın kalbimizde ey Allah, ey Allah. Salam, hörmətli ünsiyyət sevərlər.
Filologiya üzrə fəlsəfə doktoru Siracəddin müəllim Hacı ilə Qurani-Kərim ayələrinin geniş izahı ilə bağlı söhbətimizə davam edirik. Bugün Siracəddin müəllim müqəddəs Quranda düzülüş etibarilə Yusuf surəsindən sonra yer alan 43 ayədən ibarət Rəd surəsindən danışacaq. Əlaqə nömrəmizi xatırladıram, 596-71-04 saylı telefonla bizə zəng edə bilərsiniz. Həm də hörmətli dinləyicilərimiz, siz spacefm.az saytına daxil olmaqla da verilişimizi, ümumiyyətlə Space Radiosunu dinləyə bilərsiniz. Bizimlə həm də ünsiyyətdə ola bilərsiniz. Siracəddin müəllim, buyurun, söz sizindir. Təşəkkür edirəm, Solmaz xanım. Bismillahirrahmanirrahim deyirəm. Elhamdülillah Rəbbil aləmin deyirəm. Qovulmuş, lənətlənmiş, taşlanmış şeytanın şərrindən Rəhman və Rəhim olan Allaha sığınırıq. Qorunmağın Allah düsturunu, formulunu vermişdir Solmaz xanım. Yəni, ey insanlar, əgər sizin açıq-aşkar düşməniniz olan şeytandan qorunmaq istəyirsinizsə, Rəhman və Rəhim olan Allaha sığının. O Allaha sığının ki, həmd ancaq onadır. Allahdan başqa həmdə layiq, tərifə layiq, ən gözəl sözlərə layiq heç kimsə yoxdur. Bunu deyin ki, qurtulasınız. O Allaha sığının ki, o hesab gününün sahibidir. Hesab gününün sahibi olan Allaha sığınan qorunar demiş olur Allah. Auz billahis. Minəşşeytanirracim. Bismillahirrahmanirrahim. İbadətimiz Allahadır. İtaətimiz də Allahadır. Yardımı da yalnız və yalnız Oca Allahdan istəyirik. Ondan da iki şey istəyirik. Hər gün istəyirik. Gündə 5 dəfə istəyirik, 500 dəfə istəyirik. Yorulmadan Allah deyir ki, yenə də istə. Bizi nimət verdiyi kəslərin yolu olan sirat-ı müstəqimə yönəlsin. Bizi azmışların və qəzəbə düşər olmuşların yolundan da uzaq tutsun deyirik. Amin. Allah bizi dinləyənlərin və dinləməyənlərin evinə, ailəsinə, ruzisinə xeyir bərəkətlər nəsib eləsin. Amin. Yolda olar, yolda olanlar da bizi dinləyirlər. Allah onlara qəza göstərməsin. Amin. Bugün evlərindən çıxıblar, Allah onlara xeyirli ruzilər nəsib eləsin. Amin. Hər kəs evindən sağ salamat çıxsın və sağ salamat ailəsinin ocağının başına dönsün. İnşallah. Halal ruzilərlə dönsün, sevgi ilə dönsün, məhəbbətlə dönsün, iştiyaqla dönsün. Qəlbində həməşə bu sual olsun. Mən bugün Allah üçün nə etdim? Hər insan bu sualı özünə verməyi bacarmalıdır. Verməlidir. Mən bugün Allah rızası üçün nə etdim? Çox şeyə ehtiyac yox. Bir insana salam verdim. Bir yaxşılıq etdim. Xeyrə dəvət elədim. Ədaləti çoxaltdım. Bir insan yoldan keçə bilmirdi, onu yoldan keçirdim. Bir quşun dənə ehtiyacı vardı, ona dən verdi. Bir qocanın əlindən tutub yoldan keçirdi. Bir uşağı məktəbinə çatdırdım. Bir insana doğru yolu göstərmək üçün bir öyüd verdim. Çətin şey deyil axı bunlar. İsraf etmədim. İsraf etmədim, harama girmədim, haram yemədim, qeybətə qulaq asmadım. Allahın dediyi kimi yaşamağa çalışmaq Allah razı etməkdir. Əgər siz Allahdan razısınızsa, Allah da sizdən razıdır, deyir. Rəd surəsi də Solmaz xanım, başdan ayağa bu dəyərlərin üzərində qurulmuşdur. Biz Quran bağçasında yolculuğa çıxmışıq. Biz hər zaman buradan söyləyirik ki, Quran söz cənnətidir. Söz cənnətinin Fatihə qapısından girmişik, bir-bir vərəqləməyə başlamışıq. Süsənlər gördük, sümbüllər gördük, nərgizlər gördük, lalələr gördük, qızıl güllər gördük, axan sular gördük Quranın içində biz, ədalət gördük, mərhəmət gördük, şəfqət gördük, insanları xeyrə, ədalətə, barışa çağıran ayələr oxuduq. Nə qədər ayələr oxuduq. Bundan sonra da Allah hər zaman ayələr oxumağı bizə nəsib etsin. Amin. Rəd surəsi Solmaz xanım, adı göy gürültüsüdür. Bilirsiniz, Quran-ı Kərimin adlarında qəribə sözlər də var. Məsələn, bal arısı. Məsələn, bal arısı. Məsələn, rəd göy yürültüsü. Məsələn, qarışqa surəsi. Məsələn, inək surəsi. Məsələn, şairlər surəsi. Məsələn, məşvərət surəsi. Allah ad qoyarkən
vahid bir standartdan istifadə eləməmişdir. Fərqli-fərqli adlar qoymuşdur. Rəd surəsinin adı da göy gürültüsü deməkdir. 13-cü ayədən götürülmüşdür. Nə deyir 13-cü ayədə? Deyir ki, buyurur ki, Bismillahirrahmanirrahim. Göy gürültüsü, hədsiz, hüdudsuz, sınırsız bir təriflə ona, onun uca qüdrətini dilləndirir. Göy yürültüsü necə dinləndirir Allahın qüdrətini? Deyir ki, məndəki bu səs, bulutların toqquşması, hamısı ilahi iradənin hökmü ilə olmuşdur. Allahın qoyduğu bir qanunla baş verir bunlar. Göy yürültüsü sınırsız bir təriflə onun uca qüdrətini dilləndirir. Mələklər isə bunu, yəni nəyi, tərifi, dərin bir təzim və hörmətdən dolayı edirlər. Baxın, göy üzündən danışır, göy gürültüsü Allaha təzim eləyir, Allaha tərif edir, Allahı tanıdır. Mələklər də Allahın qüdrətini Allaha dərin bir təzim və hörmətdən dolayı edirlər. Bundan əlavə o ildırımlar göndərib dilədiyini ona hədəf seçir. Onlar isə dilədiyini ustalıq və incə bir planla gerçəkləşdirməkdə mahir olduğunu bildikləri halda onlar kimlər, yəni inkar edənlər. İnkar edənlər Allah buyurur ki, əslində onlar bilirlər ki, Allah dilədiyini ustalıq və incə bir planla gerçəkləşdirməyi bacarır. Bu sahədə mahirdir Allah. Bunları bildikləri halda hələ Allah haqqında mübahisə edirlər. Göy yürültüsü adı vəhi təbliğ edən, elçiyə qarşı zorakılıq edən, onu yurdundan çıxaran Məkkə liderlərinə qarşı bir təhdiddir. Göy yürültüsü Solmaz xanım insanda qorxu duyğusu yaradır. Şiddətli göy yürültüləri insanda qorxu duyğusu yaradır. Çünki, baxın nə söylüyür, nədən Məkkə liderlərinə qarşı bir təhdiddir? Siz kim olursunuz da Allahın elçisinə qarşı bu saygısızlıq, hörmətsizlik göstərirsiniz? Allahın peyğəmbərinə qarşı hörmətsizlik ola bilirmi? O sizdən nə istəyir? Ücret istəmir, maaş istəmir, pul istəmir. Heç bir hər şeyini fəda edərək sizə Allahın dinini təbliğ eləyir. Siz isə onu yurdundan çıxarsınız, təhqir eləyirsiniz, alçaldırsınız. Göy yürültüsü deyir ki, mən arxamca gələn bir yağışın xəbərçisiyəm. O yağışın rəhmət yoxsa fəlakət gətirəcəyini kimsə bilmir. Ey Muhammedə qarşı gələnlər, ey Qurana qarşı gələnlər, Allahın ildırımından qorxun deyir yəni. Məkki bir surədir Solmaz xanım, amma mədəni olduğunu deyənlər də var. Bilirsiniz ki, və bizi dinləyənlər də artıq mən onlara Quran dostları deyirəm. Qəlblərini Qurana açan insanlar deyirəm. Onlar artıq Quranın necə bir kitab olduğunu bilirlər və bilirlər ki, surələr iki yerə bölünür. Biri Məkki surələrdir, bir də mədəni surələrdir. Məkkədə nazil olan surələrə Məkki, Mədinədə nazil olan surələrə mədəni surələr deyirlər. Bu surənin də Məkkədə nazil olduğunu söyləyən alimlər çoxluq təşkil edir, amma Mədinədə nazil edildiyini söyləyən alimlərimiz də var. İbn Abbas, Allah ondan razı olsun, Məkki olduğunu söyləyir və onu Səcdə və Tur arasına yerləşdirir. Osman mədəni surə olduğunu söyləyir, onu Muhammed və Talaq surəsi arasına yerləşdirir. İmam Cəfəri Sadiq mədəni surə olduğunu söyləyir, Muhammed və Rəhman surələri arasına yerləşdirir. Alimlərin demək olar ki, əksəriyyətinin görüşünə görə, çoxluğun görüşünə görə, elçiliyin 9-cu ili nazil olmuşdur. 9-cu ili xatırladıram, boykotun ən şiddətli anlarını yaşayır. Acılıq. Şiddətin çox olduğu bir zaman. Qıtlıq, blokada. Bəli. Analar övladlarına verməyə su tapırlar. Yayın istisində analar dillərini çıxarıb körpə uşaqların ağzına qoyurlar ki, bəlkə oradan bir su əldə eləyə bilsinlər. Belə bir anda həm Yusuf surəsi nazil olur, həm də Rəd surəsi nazil olur. Ey Muhammed, Allahın hökmü gələcək, sən döz, səbirli ol, o göy yürültüsü gələcək və sənə qarşı çıxanlar da məğlub olacaq, söyləmiş ol. Bugünümüzə də hər zamana mesaj var və bugünümüzə də mesaj var. Bəli, Allaha qarşı çıxanlar məğlub olacaqlar. Bəli. Bu Allahın qanunudur. Gec-tez məğlub olacaqlar. Biz dünyaya yalnız bu dünyadan baxmalı deyilik. Biz dünyamızı əsla və əsla ahirətdən ayırmamalıyıq. Bugün sizin
rahat-rahat gəzdiyini və insanlara zülm etdiyini gördüyünüz insanların axirətdəki halı nə olacaq? Biz onu bilmirik. Ona görə də hər zaman bu radiodan deyirik ki, ölüncəyə qədər, yəni dirilişdə, diriliş olancaya qədər kimsəyə xoşbəxt deməyin. Diriliş, yenidən diriliş oluncaya qədər heç kimə bədbəxt deməyin. Kimin xoşbəxt və kimin bədbəxt olduğu o dünyada dirilişdən sonra, hesabdan sonra inşallah bilinəcəkdir. Biz belə inanırıq, axirətin varlığına təslim olmuşuq. Küfə məktəbinə görə 43 ayədir, Hicaz məktəbinə görə 44 ayədir, Bəsrə məktəbinə görə 45 ayədir, Şam məktəbinə görə 47 ayədir. Yəni, burada dinləyicilərimizdə bir çaşqınlıq yaranmasın, sözlərin sayı eynidir. Sadəcə, bəzi məktəblər cümləyə nöqtəni bu sözdən sonra qoyurlar, bəzi məktəblər başqa sözdən sonra qoyduqlarına görə ayə sayıları fərqli ola bilər, amma sözlərin sayında heç bir fərq yoxdur. Alimlər sözlərinin sayını da saymışlar, Solmaz xanım. 865 söz var, hərf sayı da 3506-dır. Mövzusu nədir bunun? Rəd surəsinin mövzusu tövhid və vəhdətdir. Tövhid, la ilahə illallah, dinin dirəyi tövhiddir və vəhdətdir, birlikdir. Din hər zaman insanları birliyə çağırır, vəhdətə çağırır, qardaş olun söylüyür. Tövhidə inanan insanlar qardaş olmağa məhkumdurlar. Çünki Allahın birliyinə inanmaq, əgər biz ikimiz də Allahın birliyinə inanırıqsa, əgər ikimiz də Allahın kitabına inanırıqsa, əgər ikimiz də Allahın peyğəmbərinə inanırıqsa, bizi bir-birimizdən ayıran şey nədir, söylər misiniz? Heç bir şey, heç bir məktəb, heç bir görüş bizi bir-birimizdən ayırmamalıdır. Ayırırsa günaha batmış oluruq. Ayrırsa tövhid inancımızda problem var deməkdir. Biz Allaha Allahın dediyi kimi inanmırıq. Allaha Allahın dediyi kimi inansaydıq, biz bir-birimizdən qardaş olardıq. Əl-ələ tutardıq, sevərdik, sevilərdik. Bu dünyanın nə qədər gözəl olduğunu görərdik, qardaş olardıq. Qardaşımızı darda qoymazdıq. Çünki biz insanları nə üçün sevirik? İnsanları Allah xatir üçün sevirik. Allah rızası üçün sevirik. Tövhid inancın əsası bu deyilmi? Allah buyurur ki, Solmaz xanım, kainat, Rəd surəsi buyurur ki, kainat iki yönlüdür. Bax, həyatı tanımağın ölçülərini verir. İki yönlü nə deməkdir? Yəni, qara da var, ağ da var. Şər də var, xeyir də var. Gecə də var, gündüz də var. Ölüm də var, həyat da var. Bu dünyada var, axirət də var. Həyatın iki yönlü olduğunu bizə sanılır. Xoş günlərində var, çətin günlərində var. Sınaq da var, hər çətinlikdən sonra bir xoş günün gəlməsi də var. Asanlıq da var. Həyatı bizə tanınır. Qış da var, yaz da var. Yaz da var. Kardiyoqrama kimidir, Solmaz xanım. Kardiyoqramada əgər xətt düz gedirsə, ölümə işarə olur. Kardiyoqramanın xəttini görüb ürək, ürəyini kardiyoqramasını çıxardanlar. Görürsünüz, sağlam ürəklərdə eniş, qalxış, çıxış, geniş var. Bir yaxşı, bir çətinlik, bir asanlıq, bir çətinlik, bir asanlıq, bir çətinlik. Gündüz, sonra gecə, gecə, sonra gündüz. Həyatımız yalnız xoş günlərdən ibarət deyildir. Həyatın yalnız bir mövsümü yoxdur. Həyatın dörd mövsümü vardır. Həyatımızın yazı da var, yayı da var, payızı da var, qışı da var, söylüyür bizə. Sonra deyir ki, həyat zid qütblər üzərində durmuşdur. Sonra deyir ki, həyatda təklik və çoxluq var. Tək olan, vacibül vücud olan, varlığı özündən olan, var olmaq üçün bir başqa varlığa möhtac olmayan tək bir varlıq var, o da Allahdır. Tək olmaq Allahın haqqıdır. Allahın haqqı nədir desəniz, Allahın haqqı tək olmaqdır. Lə iləhə illəllahın mənası budur. Bəs Allahdan başqa olan varlıqların haqqı nədir? Allahdan başqa olan varlıqların haqqı da çox olmaqdır. Çoxluq, çoxluqda birlik, kəsrətdə vəhdət, hər şey çoxdur. Çoxdursa deməli müxtəlifdir. Fərqlilik yazına gələcəyik indi Rəd surəsində, çox doğru işarə elədiniz ona. Allah buyurur ki, əlif, lam, mim, ra, yenə müqəddə hərflərlə başlayır. Müqəddə hərflər kəsik-kəsik oxunan hərflərdir. Yəni, Quranın
bir sıra sureleri mukatta harflerle başlıyor. Mesela Bekara bundan başlıyordu. Mesela Red suresi de bundan başlıyor. Bununla bağlı 40'tan çok görüş var. Ne için bundan başlamıştır? Ama ben hemşe Hazreti Ebu Bekir'in sözünü söylüyorum. Hazreti Ebu Bekir deyir ki, her kitabın bir sırrı vardır. Kur'an'ın sırrı da budur. Ona göre bunlar da bir ayedir ve Allah bundan başlıyor. Ve tesadüfi değil ki, bazı alimler deyir ki, ekser mukatta heriflerle başlayan ekser surelerde mukatta heriflerden sonra Kur'an hakkında bir işare gelir. Bunda da eynen ocudu. Bakın, Bismillah, Elif, Lam, Mim, Ra gelenden sonra Allah böyle buyurur. Bunlar kitabın ayeleridir. Bunlar kitabın ayeleridir. Ayet çoktur, kitap tektir. Yine çokluğa tehliye geldik. Ayeler vehyin hedefidir. Kitap vehyin kaynağıdır. Vehyin kaynağı Allah, hedefi insandır. Vehy Allah'tan gelen sözlerdir. Vehyin kaynağı, vehyin hedefi de insandır. Bizim oruçlarımız, namazlarımız, zekatlarımız, okuduğumuz Kur'anlar, bütün ibadetlerimiz, bütün salih emellerimizin tek bir hedefi vardır. İnsanın insanlığını biraz artırmak. Keyfiyetli insan yetiştirmek. Kıldığımız namazlar bizim adaletimizi ne kadar artırır? Bizim şefkatimizi ne kadar artırır? Bizim merhametimizi ne kadar artırır? Ne kadar artırırsa biz o kadar insan olmuş oluruz. Eğer bizim Kur'an'dan anladıklarımız bizim insanlığımızı bir derece artırırsa, bu o demektir ki o ibadet öz hedefine çatmıştır. Ona göre aziz dostlar, bakın, vehyin kaynağı Allah deyirik, hedefi insandır deyirik. Ayet diyende ağlınıza yalnız Kur'an'ın cümlelerini gelmesin. Kur'an'ın cümleleri bir ayet. 4 tane ayet var Solmaz Hanım. Kur'an'ın cümleleri bir ayetdir. Varlık özü bir ayetdir. Gördüğümüz her şey bir ayetdir. Ayet sözü Arapça işare demektir. Her işare bir şeye işare edilir. Onu yaradana işare edilir. İnsan bir ayedir, ayelerin şahıdır diyebilerek. En büyük ayelerden biri insandır. Başımıza gelen hadiseler de bir ayedir. Bu benim talihim niye böyle oldu? Bugün bu hadise başıma niye geldi? Sualını özümüze vermeliyiz. Ve bu aye bize neye işare edilir? Bugün çok güzel bir hadise baş verdi mesela. Allah bu ayeyle bana ne söylüyor? Bugün çok sıkıntılı günüm oldu. Allah bu ayetle bana ne söylüyor? Bugün özümü toparlayabilmedim. Allah bu ayetle bana ne söylüyor? Bugün çok salih emeller içine girdim. Allah bu ayetle bana ne söylüyor? Allah buyurur ki Red suresinde her ayet bir kanuna bağlıdır. Güneş bir ayetdir, bir kanuna bağlıdır. Ay bir ayetdir, bir kanuna bağlıdır. Dağlar, çaylar, kadınlar, kişiler, kadın kişi cütlüğü, aile bir ayedir söylüyor. Gece ve gündüz de bir ailedir söylüyor. Dünya tektir, kiteler çoktur. Yine tekliğe çokluğa geldik. Tek gövdeden çok budaklar emele gelir deyir. Allah bu misal niye verir? Gövde tektir, yaralılar çoktur deyir. Yani teklik ve çokluk kanunu. Bakın ne söylüyor Solmaz Hanım? Deyir ki, buyurur ki, her meyve ağacı eyni suyu içir. Eyni güneşten gıdalanır. Ancak farklı mehsul bitirir. Dadları farklı olur. Renkleri farklı olur. Kokuları farklı olur. Nece olur ki her meyve eyni suyu içir ve eyni güneşten gıdalanır? Farklı. Dadı farklı, rengi farklı, kokusu farklı meyveler yetiştirir. Ey insan, bunlar sana bir şey söylemiyor. Tefekküre çağırıştın. Düşünceye çağırıştın. Ağıl kimi bir nimetin olduğuna bir işaredir. Döne döne işaredir. Bəli. Güllerin rengi niye rengberengdir? Bir düşünmez misiniz? Bəli. Niye sarı renkli güller var? Axı o da güneşten ışığı alır, o da eyni suyu içir. Niye onun rengi sarıdır? Niye onun rengi kırmızıdır? İndi çiçekler, böcekler, hamısı farklı farklı olsun. Niye insanlar bu kadar farklıdır? Bu fark sana bir şey söylemir mi ey insan? Farklılığın kanunu koyan Allah'tır ey insan. Farklılıkta birlik vardır ey insan. O farklı düşünceli, duygulu, valideynleri farklı olan insanları birleştiren tevhid inancıdır ey insan. Deyir ki bunlar Rabbinin yanından indirilmiştir. %100 hakikattir bunlar söylüyor. Ancak insanların çok iman etmezler. Yine çokluğa geldik.
çoxu iman etməzlər deyir. Allahı tanıdır Rəd surəsi deyir, göyləri bir dəstək olmadan inşa edir. Gerçədən göylərə baxırıq, olmaz xanım. Dəstəyi yox, dirəyi yox, göy yüzləri qat-qat, ulduzları göydə nə saxlayır? Günəşi göydə tutan nədir? Ayı göydə tutan nədir? Bizi buna işarə eləyir. O tək hakimiyyət sahibidir. Günəşi və ayı yasaya bağlayıb. İlahi mesajı detalları ilə açıqlayır ki, bəlkə bu sayədə Rəbbinizə hesab verəcəyiniz günə, ahirətə inanasınız. İlahi mesajı detalları ilə açıqlayır ki, bəlkə bu sayədə Rəbbinizə hesab verəcəyiniz, yəni ahirətə inanasınız. Sıra gedim, əlim, çox üzr istəyirəm. Allah dinləyicimizə. Alo, buyurun. Aleyküm salam. Selamlar. Teşekkür ederiz. Nazim müəllimi tanıdım sesinden. Buyurun Nazim müəllim. Ben deyirəm bu Rəd surəsini həqiqətən Sirəcəddin müəllim deyir ki, burada elə ayələr yerləşdirilib ki, insan onları oxuyanda zövq alır. Bəli. Ən çox mənim yadda qalan ayələr bunlardır. Mən onları oxuduqca hər gün onları təkrar-təkrar öyrənirəm. Onları bir də oxuyun, biz də dinləyək. Birincisi odur ki, bir dualar Allahdan başqa heç kəsə məxsus deyil. Bəli. Dualar yalnız Allaha məxsusdur. Deyir ki, ikincisi deyir ki, ey kafirlər, sizin dualarınızı zəlalətdən başqa bir şey gətirmir. Vay, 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 vay. Üçüncüsü deyir ki, Rəhman mənim Rəbbimdir. Mənim ondan başqa tanrım yoxdur. Nə gözəl söyləyir. Mən ancaq ona təvəkkül edirəm. Axır dönüşüm də yalnız onadır. Onadır. Sonra deyir, ey imanlılar, zikr edin. Ürəklər Allahı zikr etməklə aramdır. Doyar. Bunların deməyi çox deyə bilərəm. Çünki mən Rəd surəsini elə gün olmur ki, onu oxuyub, onunla yaşamayım. Maşallah. Bu ayələri elə bizə yavaş-yavaş açsınız, mən çox məmnun olaram. İnşallah, gələcəyi bir-bir. Mən sizə can sağlığı arzulayıram. Sağ olun, Nazim müəllim. Çox təşəkkür, Nazim müəllim. Sizin dinlədiyinizi bilməyiz də. Çox təşəkkür, sağ olun, sağ olun. Görürsünüz, Nazim müəllim Quranla danışır. Maşallah. Ayə-ayə danışır. Nazim müəllim özü də bir ayə olub. Nə qədər gözəl ayələr oxudu bizə, zehnimizi açan Solmaz xanım. Göyləri bir dəstək olmadan inşa edən kimdir, deyir. O tək hakimiyyət sahibi deyilmi? Günəşi və ayı bir qanuna bağlayan Allah deyilmi? Niyə bunu düşünmürsünüz? İlahi mesajı detallarıyla açıqlayan Allah deyilmi? Niyə bunu düşünmürsünüz? O yeryüzünü uzadıb genişləndirir, niyə bunu düşünmürsünüz? Dağları bir mismar kimi yerə mıxlamışdır, deyir, niyə bunu düşünmürsünüz? Çaylara axma özəlliyini kim verib, niyə bunu düşünmürsünüz? Erkəkli dişili məhsullar yaradıb. Arılar uçar, kəpənəklər uçar, dişi hücrələri götürər bu güldən aparar, obisinə birləşdirər. Sonra onu mayalayar. Bir arı Solmaz xanım bir gündə 6 kilometr yol uçar. Bütün bitkilərin içindəki o nektarları, şirələri bilir, onları çəkər, onları yığar, gətirər, yuvasına qoyar. Ey insan, bunları sənin üçün hazırladım, deyər. Arı bunu hardan bilir, Allahım? Arıya bu proqramı kim verirdi, Allahım? Arıya bu fitrəti kim verirdi, Allahım? Suya bu axma özəlliyini kim verirdi, Allahım? Gündüzü gecə ilə örtür o. Gecələri sizin üçün dincəlmək yaradan, dincəlmək vaxtı ki, yaradan Allah deyilmi? Baxın, nə söylüyür? Fərqlilik dediniz, Solmaz xanım. Nə söylüyür? İnsanları nəyə çağırır Allah? Bismillah. Və eyni dünyada bir-birinə qonşu, ancaq bitki örtüsü və təbii zənginlik baxımından bir-birindən fərqli torpaq parçaları, gözəl bağçalar, əkinlər, eyni kökdən çıxdığı halda qoşa-qoşa ya da qoşa kökdən çıxdığı halda tək gövdə üzərində yüksələn xurma ağaclarını görmürsünüz? Yenə tək gövdə çox meyvə, təklik və çoxluq. Eyni suyu içir, ləzzətləri fərqli olur, bunu görmürsünüz mü, deyir. Bitməz, tükənməz mesajlar var əlaqə quran ağıl sahiblərində. Əgər deyir, bir ağıl sahibi əlaqə qurarsa, onun üçün bitməz, tükənməz mesajlar vardır, onu söylüyor bizə. İlahi yasalar əşyaya ölçü qanun qoymuşdur. Qədər də budur, qədəri belə anlamalıyıq. İlahi yasalar, qanunlar əşyalara ölçü qanun qoymuşdur. Suya elə qanun qoymuşdur ki, suyun qədəri axmaqdır.
suyun qədəri insanların susuzluğunu yatırmaqdır. Suyun tərkibi H2O-dur. H2O-nu qoyan da Allahdır, Mendeleyev deyildir. Mendeleyev suyun tərkibinə Allahın qoyduğu H2O-nu kəşf eləyən adamdır. Allah ondan razı olsun deyirəm. Amma H2O fitrətini, formulunu qoyan Mendeleyev deyil ki, cazibə qanunu qoyan Newton deyil ki, cazibə qanunu qoyan Allahdır. Cazibə Allahın qoyduğu cazibə qanunu, Allahın verdiyi ağılla açan da Newtondur. Ölçünü rədd etmək mənanı rədd etməkdir. İslam Allahın kainatı idarə etdiyi sistemin adıdır. İslam nədir? Bir tərifi də budur Rədd surəsinə görə. İslam Allahın kainatı idarə etdiyi sistemin adıdır. İslam barış deməkdir. Baxın, Allahın kainatı idarə etdiyi sistemin kod adı barışdır. Allah kainat, amma bu barışı necə qoyub? Fərqliliklərin barışı. Baxın, Sərcə deməliyim, çox önəmli bir məsələ, amma Allah dinləyəcəksiniz. Bəli, buyurun. Alo, buyurun. Salam, salam, xeyir gününüz uğurlu olsun. Abadınız xeyir olsun, buyurun. Salam, İran. Adım David. Bəli, buyurun. Mülahizəm var idi, belə bir fikrim var idi. Dedi, bu mülahizəyə müəllimin münasibəti verdim. Sözün düzü, mən fikrim var ki, belə Allaha panteizm nöqtəyi nəzərindən də yanaşmaq olardı. Yəni, bax, indi gözünüzə uyğundur. Panteizm bu şey, belə iki formum var. Bir qədər yüksəkdən danışın, xahiş eləyirəm. Telefondan. Aha, buyurun. Biz sizi eşidə bilmirik. Bir də qoşulun, xahiş eləyirəm. Söhbətimizə davam edək. Bir də çalışın, bir də qoşulun. Sərcədə müəllim, Allah Təalanın qoyduğu qanun, İslam və barış. Bəli. Barış. Müxtəlif insanlar, müxtəlif xasiyyətli insanlar. Bir ailədə yaşayan müxtəlif xasiyyətli insanlar, bir cəmiyyətdə yaşayan, mən filan kəsi bəyənmirəm, onun xasiyyəti belədir. Filan kəsindən yola gedə bilmirəm, xasiyyəti belədir. Amma Allah Təalanın qoyduğu qanunda, barış qanununda qəbul etməliyik elə, ya necə? Bəlkə mən düzgün anlamıram. Çox düzgün anlayırsınız. Dinləyicimiz qoşuldu bizə. Alo, bəli, buyurun. Salam aleyküm. Əlimə salam. Təşəkkürəm. Ayə oxumaq istəyirəm. Buyurun. Və onu düz ifadə edib etmədiyimi bilmək istəyirdim, lütfən. Buyurun. Bismillahirrahmanirrahim. Huvəllahu ləzi əlimil qaybı və şəhadə. Huvəl-rəhmanirrahim. Huvəllahu ləzi la ilahi illə məlikil quddusu səlamun möminin mühayyimin əzizil zəhbarun təkəbbir. Huvəllahu ləzi xalikül bəril əsmail üsnə yusəb və mafi səmavati vəl ərz. Bu iki rükətli namazdan bu surələri oxuyuruq Quranda. Mən bunu əzbərləmişəm. Deyirlər ki, əzbərləmək düz deyil. Qurandan oxumaq lazımdır. Xahiş edirəm. Sağ olun. Yo, əzbərləmişsiniz, amma qüsurlu əzbərləmişsiniz. Bu... o Həşr surəsinin sonudur. Solmasanım. Allahın adlarını say. Amma bu ərəbçəsində qüsurlar var yəni. Onu bir də təkrar əzbərləməniz tövsiyə eləyirəm. Bir bilən adama soruşun, onu əzbərlədikdən sonra siz onu ona gözəlcə söyləyin, qüsurlarınızı düzəltsin. Çünki mənim görə bildiyim qədər söz ayələri biraz düzgün oxumadınız. Həşr surəsinin son ayələridir bunlar. Ona, amma əzbərləməkdə bir problem yoxdur. Niyə əzbərləmək olmur? Biz hamımız, mən hər gün bir ayə, iki ayə yeni ayələr əzbərləyirəm. Əzbərlə, onu əzbərləyəndən sonra ürəyində söylə. Onu kim deyirsə əzbərləmək doğru deyir, Qurandan oxu yanlış deyir, əzbərlə. Quran əzbərləmək... Hər gecə surəsini oxuyuruq, bəli. Və sələcədə mənim üzr istəyirəm. Və o qədər də asan əzbərlənir, yəni yaşımızdan aslı olmayaraq da bəzən elə adi sadə mətnləri görürsünüz, yadımızda saxlaya bilmir. Amma Quran ayələri o qədər asanlıqla yadda qalır. Bir şey lazımdır, sormaz xanım, sevgi. Sevgi lazım. İstəsən əzbərləyəcəksən. Mənə uşaqlar soruşurlar ki, müəllim, ən çətin dərs hansıdır? Deyirəm ki, ən çətin dərs sevmədiyiniz dərsdir. Deyilir, müəllim, ən asan dərs hansıdır? Deyirəm, ən asan dərs sevdiyiniz dərsdir. Sevsəniz, Qurandan gündə 10 ayədə, 20 ayədə, 30 ayədə, 1 ayədə, 2 ayədə əzbərləyə bilərsiniz. Ona görə xanıma demək istəyirəm ki, əzbərləmənizdə heç bir problem yoxdur. Əzbərləyin və onu da gözəl-gözəl namazınızda oxuyun.
İnşallah. Alo, buyurun, eşidirik sizi. Xanım, bayağı zəng gedənə. Bəli, bəli, buyurun. Xanım gəlir indi. Bəli, bəli, indi gəlir, buyurun. Demək, mən belə bir oxuduqlarından deyirəm. Mən özüm də ixtisasım bir tərəfdən sosiologdur, yəni belə. Bəli. Elə bir şey, bu mənə gəlir ki, sizinlə müxtəlif tərəfdən yanaşmaq, Allaha müxtəlif tərəfdən yanaşmaq lazımdır da. Yəni, Allaha yanaşmanın bir tərəfi də panteizmdir. Panteizmdə iki qolu var. Bir hər şeydir, hər şey birdir. Bir hər şey, yəni, qadağaları təbliğ edir da. Yəni, hər şey bir olsa daha normaldır bu form. Yəni, bu belə bir fikir də var ki, din Allahla insanın arasına girəndə qadağalar monopoliya yaranırdı. Yəni, elə gəlir, belə qadağalar olmasa daha normal olar da. Təşəkkür edirik sizə, çox sağ olun. Yəni, bu sizin hər dəfə dediyiniz fikirdən heç nə ilə fərqlənmir. Eyni fikri hər dəfə siz hər verilişdə deyirsiniz. Amma bu sizin haqqınızdır. Bəli, buyurun. Bir sözüm var. Bəli. Telefonda mı? Yox, bəli, buyurun. Buyurun. Yəni, Allahın qadağasız dünya ola bilirmi? Bəli. Əslində qadağa deyil bunlar. Yox, qadağa var yəni. Həddə olsun, qadağa adın nə qoyursunuz qoyun. Qadağasız dünya var mı? Qadağasız olmayan dünyada yaşamaq olar mı? Onda məna belə olur, yəni, mən canım nə istəyir, onu edəcəm. O, anarxiya olar. Hər şeydə bir ölçü var. Ölçüsüzlük mənasızlıqdır, anlamsızlıqdır. Ona görə hədlərin olması, baxın, qanunsuz dövlət ola bilərmi? Konstitusiyası olmayan dövlət, cinayət məcəlləsi olmayan dövlət, ya da belə deyirəm, yol hərəkət qaydaları olmayan bir yol. Yol hərəkət qaydaları qadağalardır. Əgər yol hərəkət qaydaları olmasa, heç kim hərəkət eləyə bilməz, bütün hərəkət dayanar. Bədənin də bir qanunu var, ailənin də bir qanunu var, əxlaqın da bir qanunu var, hər şeyin bir qanunu var. Ona görə qanunsuz həyat olmaz. Quran da yasaqlar qoyub. Quranın qoyduğu hər yasaq insanın xeyrinədir. Elə deyilmi? Yeyin, için israf etməyin. İsraf etməyin. İsraf etmək xeyri olan bir şeydir. İndi israfa icazə versin Allah. Harama toxunmayın deyir, haram yemeyin, icazə mi versin Allah? Zinaya yaxınlaşmayın deyir, zinaya icazə mi versin Allah? Zinaya icazə versə nələr olar? Bütün cəmiyyət çökər, əxlaq çökər. Ona görə, əziz qardaşım, qadağasız dünya yoxdur, qadağasız din də yoxdur. Dinsiz Quran da ola bilməz, Allah da var, din də var və din nədir? Allahın seçdiyi həyat tərzidir, söyləyir. Təşəkkür edirəm. Alo, buyurun, eşidirik, buyurun. Salam aleyküm, Salman xanım. Aleyküm salam. Qonağımı sıradadım, mən də salamlayıram. Çox sağ olun. Məndən öncə dinləyicinin fikrinə bildirmək istəyərdim. Yəni, onun bildirdiyi fikir, o nigilizm sayılır, nigilistika deyirlər. Yəni, insan nə istəsə onu eləsin, heç bir qanunlara rəayət eləməsin. Məhəl qoymasın, bəli. Bəlidir. Amma bir də bir şey deyim ki, yəni, o qardaş dinə qarşı həmişə danışır. İndi o dedi ki, yəni, mənəvi atam mənim, ağlar Məmmədov dedi. Keçən dəfə demişdi onu. Yəni, o adamın özü yaxşı dini saymırsa, batil dinlə niyə bəs belə ağız dolusu danışır? Mən onu YouTube-da yəndirim, bir neçə videosuna baxıram. Batil dinlərdən, bütpərəslikdən elə belə həvəslə danışır. Yaxşı, bu dinin düşməni isə ondan da danışmasın. Desin, başa məhz din, bütün dinləri inkar edirəm, vəsl edirəm. Amma, məsələn, bir videosuna deyir ki, Məhəmməd s.ə.v. namaz qılmağa Salman Farsi öyrədib. Zərdüş peyğəmbər namaz necə qılırmışsa, onu öyrədib, o da ondan öyrənib. Belə absurd şeyləri danışan adam bu özün mənəvi atası sayılır. Təşəkkür edirik. Səcdə müəllim, söhbətimizə davam edək. Yəni biz Səcdə müəllim barış üzərində durduq. Allah Taalanın fərqliliyin barışı. Fərqliliyin barışı, bəli. Bax, Solmaz xanım, 10 dənə maddə çıxartdım. Fərqliliyi Allah nə qoyur? Birinci budur ki, həyat çox qütbüdür. Çox qütbi var. 2. Fərqlilik ilahi yasadır. Tək tipləşdirmək zülümdür. Hamı mənim kimi geyinəcək, hamı mənim kimi yaşayacaq, hamı mənim inandığım kimi inanacaq, hamı mənim inandığım məzhəbdən olacaq. Belə bir şey yoxdur. Allah buyurur ki, fərqlilik Allahın qoyduğu yasadır, qanundur. Tək tipləşdirmək zülümdür. Biz sözün gücünə inanırıq. Yəni, şiddətin hər cürünü rədd edirik. Barışı düşmənçiliyin yerinə qoymaqdır bu. Kimin sözü varsa desin, sözü olmayanlar zorakılığa əl atırlar. Fərqlilik zənginlikdir. Fərqliliyin hədəfi nədir? Səcədə müəllim, alaq dinləyicimizi sonra. Artıq, bəli, buyurun. Solmaz xanım. Bəli, Nadir. Sirasətdin bəydə sizdə dinləyicilərimizdən. Çox sağ ol, Nadir. Buyur, Nadir. İki dənə sualım var, qısa xırda suallar. Buyur. Yalan bilirəm də, haramdır. Amma deyirlər ki,
üç halda yalan danışmaq olar. Hı-hı. O, amma dəqiq onu bilmirəm də hansı halardır. Bir də ki, Quran içərimdə bəzi yerlərdə var ki, məsələn, Allah deyir ki, əzabım çox şiddətlidir. Hı-hı. Bəzi yerlərdə də əzab və cəza sözü işlədir də. Bilmək istəyirəm ki, əzabla cəzanın fərqi nədir? Hər iki özündə ibadətləri qəbul olunsun. Çox sağ ol, çox sağ ol mədə. Valla, hər halda yalan danışmaq doğru deyildir. Bəli, bəli. Üç halda yalan danışmaq olar, yəni bu barədə deyir, soruşur və əzabla cəzanın fərqini yəni, soruşur. Yəni, heç bir halda yalan danışmaq olmaz. Yalan danışmamalıyıq. Yalan danışmaq doğru deyil. Allahın elə bir ayəsi yoxdur ki, filan-filan hallarda yalan danışır. Allah yalan danışmağın günah olduğunu söylüyor. Hər halda biz doğrunu danışmalıyıq, doğrunu izah eləməliyik. Bizim vəzifəmiz budur. Aha, və əzabla cəzanın... Yox, əzab, Allahın əzabı da cəzanın bir növüdür. Elə deyilmi? Allah... Amma əzabın içində həm də bir imtihan var, deyək ki, bəli. Həm də bizim kəmilləşməyimiz üçün də bir yoldur, bir vasitələrdən biridir. Çünki hər əzab, hər bir əziyyət bizi həm də mükəmməlləşdirir, əgər düşünə bilsək. Bəli. Çoxluqda birlik var, dedik. Fərqliliyin hədəfi nədir? Orada qalmışdıq. Quran, Rəd surəsinə görə fərqliliyin hədəfi onun təkliliyini tanıtmaqdır. Əgər hər şey eyni olsaydı, Allahı tanımaq zor olardı. Allah buyurur ki, sizi qövüm qövüm, fərqli-fərqli yaratdım ki, bir-birinizi tanıyasınız. Allah buyurur ki, Solmaz xanım Rəd surəsində, Allah hər an həyata müdaxil edir. Allah hər an həyata müdaxil edir. Niyə inkar var? Niyə Allah deyirlər azmağa insanlara izin verir? Niyə iki qardaşdan biri iman edir, biri inkar edir? Bu sualın cavabı nədir? Bu sualın cavabı fərqlilikdə yatır. İki şeydə yatır daha doğrusu. Bir, fərqlilik qanunu var. İkincisi, insan iradəli varlıqdır. Hər kəs öz qədərini, öz yolu özü seçir. Ahirətə inanmayanlar deyirlər ki, biz öləndən sonra... Torpağa qarışandan sonra, toz torpaq olandan sonra, sümüyümüz çürüyəndən sonra Allah bizi yenidən diriləcək. Belə şey mi olur? Allah buyurur ki, bunu deyənlər əslində Rəbbi inkar edirlər. Təkcə ahirəti deyil, Allahı inkar edirlər. İnkar edənlərin boynunda köləlik boyunduruğu var. İnkar edənlərin boynunda köləlik boyunduruğu var. Allah buyurur ki, sizi yoxdan yaradan, xəlq edən Allah sizi yenidən yaratmağa acizmi? Siz Allaha acizmi sayırsınız? Onlar atəşin dostlarıdır. Baxın, atəşin dostları kimlər? Ahirətə inanmayanlar atəşin dostlarıdır. Onlar orada əbədi qalacaqlar. Onlar deyirlər ki, pis aqibətimizi tez bizə gətir. Peyğəmbərimizə deyirlər ki, sən deyirsən ki, sizi çox acı aqibət gözləyir. Əgər dediyin doğrusa tez gətir onu, qoy tez baş versin bu. Deyir, Allah buyurur ki, əgər onlar düşünsəydilər, görərdilər ki, ibrətlik hadisələr hər gün yaşanır, öncə bir ibrət alardılar. Sonra da bunu söylüyür, sənin Rəbbin bağışlayıcıdır. Amma unutma ki, cəzaların ən şiddətlisi də Rəbbinə aiddir. Baxın, yenə iki yönlülük gəldi. Allah bir tərəfdən bağışlayan olduğunu söylüyür, dərhal ardında da bu ayəni yerləşdirir. Unutma, cəzaların ən şiddətlisi də Rəbbinə aiddir. Unutma, ey Muhammed, sən bir xəbərdar edicisən. Hər cəmiyyətin bir hidayət vericisi, yəni bir yol göstərəni vardır. Allah hər dişinin bətnində nə daşıdığını bilir. Hər şeyi bir ölçü ilə məqsədə bağlamışdır. Bax, o hər şeyi bilir. Gizlədiyinizi də, aşkar etdiyinizi də bilir. Ey insanlar, nədən Allah istəyir ki, insan bilsin ki, Allah onun hər şeyini bilir? Bax, nə söylüyür? Hər dişinin bətnində yatanı da bilirəm. Gizlədiyinizi də bilirəm, aşkar etdiyinizi də bilirəm. Allahın verdiyi mesaj budur. Allahdan qaçışı yoxdur, ey insan. Hər an nəzarətdəsən, ey insan. Dönəcəksən, dolaşacaqsan, sonda Allahın huzuruna gələcəksən. Ən parlaq bayaq Nazim müəllim bəzilərini oxudu. Mən də birini oxuyuram buradan, növbəm ona çatdı. Bir toplumun fərdləri öz iç dünyalarını dəyişdirmədikcə Allah da o cəmiyyətin gedişatını dəyişdirməyəcək. Sosiyolojinin, sosiyologiya elminin ana qanunun biri budur. Bir cəmiyyət necə dəyişər? Söz-söz təkrar edirəm. Bir cəmiyyəti dəyişdirməyin yolu nədir?
Quranın buna cavabı var mı? Quranın buna cavabı var. Hardadır Rəd surəsi 13. surənin 11. ayəsində. Bir toplumun fərdləri, bir cəmiyyətin üzvləri özlərini, öz iç dünyalarını, ağıllarını, düşüncələrini, vicdanlarını dəyişdirmədikcə Allah da o cəmiyyətin gedişatını dəyişdirməyəcəkdir. Belə. İnsanın boyunda, insanın məsuliyyətidir bu. Bəli, öncə insan başlayacaq. Bəli, özündən başla. Əgər bir qüsur baş veribsə, öncə bunu düşünəcək, öncə tövbə edəcək. Tövbə nədir? Tənqiddir. Məsələn, Uhud savaşından sonra səhabələr deyirlər ki, bizim komutanımız, komandirimiz də Peyğəmbər idi. Amma biz məğlub olduq, bu məğlubiyyət bizim başımıza haradan gəldi? Allahın cavabı gəlir. Bu məğlubiyyət öz əllərinizlə etdiklərinizdən sizin başınıza gəldi. Öncə, əgər başımıza bir problem gəlibsə, öncə tövbə edəcəyik. Araşdıracağıq, biz harda səhvlərə yol verdik. Hansı səhvlərə yol verdik ki, bu fəlakətlə üzləşdik. Gözəlcə bir tövbə edəcəyik. Yəni, o yanlış yoldan əl çəkib, yeni bir ağlımızı yenidən inşa edəcəyik. Bu gözəl ayəni bir də oxuyaq. Bir cəmiyyətin fərdləri öz iç dünyalarını, özlərini dəyişdirmədikcə Allah da o cəmiyyətin gedişatını dəyişdirməz. Qanun insandan Allaha doğru işləyir. İnsan dəyişəcək ki, dəyişmək istəyəcək ki, Allah onu dəyişdirsin. Sən Allaha doğru bir addım at ki, Allah da dəyişsin. Sən Allahı zikr et ki, Allah da səni zikr etsin, deyir. Allah haqq edən bir cəmiyyəti cəzalandırmaq istədikdə onun qarşısını almaq mümkün deyil. Bu ayəni bir də oxuyaq. Allah haqq edən bir cəmiyyəti, yəni Allah durduğu yerdə heç kim cəzalandırmaz. Allah haqq edən bir cəmiyyəti cəzalandırmaq istədikdə onun qarşısını almaq mümkün olmaz. Ey insanlar, ondan başqa sığınacaq yeri yoxdur. Sizə qorxu və ümidlə birlikdə yaşamaq üçün şimşəyi göstərib, yağış yüklü bulutları göndərən odur. Necə yaşamalıyıq həyatda, Solmaz xanım? Bir qanun qoyur Allah. Deyir ki, siz həyatda qorxu və ümid arasında yaşayacaqsınız. Çünki ancaq ümidlə yaşasaq, onda yaxşı işləri görməyə dayandıracaq. Məsələn, bir insan belə düşünsə, mən artıq cənnəti qazanmışam. Namaza, oruca, zəkata, salih əməllərə ehtiyacım yoxdur. Ya da bir insan belə düşünsə, mənim orucum yox, zəkatım yox, namazım yox, dinim yox, heç bir dini vəzifəmi yerinə yetirmirəm. Yəni, mənim də ümidim də yoxdur, mən onsuz da cəhənnəmliyəm deməyin qarşısında Allah. Qarşısını kəsir Allah. Allah deyir ki, elə düşünmə. Bu şeytanın metodudur. Şeytan sənə deyir ki, sənin namazın yox, orucun yox, zəkatın yox, 50 il, 60 il yaşamışsan, yemisən, içmisən, kef eləmisən, sən təzədən dəyiş, onsuz da cəhənnəmə girəcəksən, sən nə istəyirsən? Allah bu fikirlərin hamısını rədd edir. Allah buyurur ki, ey insan, səni mən yaratmışam, sənə ən yaxşı da mən bilirəm, sən dəyişə bilən varlıqsan. İnanın, Solmaz xanım, insan 50 illik yanlış həyatını bir gecədə dəyişə bilər. Sıfırlaya bilər. Bunun üçün, La ilahe illallah, Muhammedən Rəsulullah deyib, Allahın dediyi kimi yaşamağa qərar vermək lazımdır. Həyatın yenidən şəkillənəcək. Allah sənin keçmişlərini siləcək. Allah buyurur ki, mənə inananların keçmişlərini, günahlarını nəinki bağışlayaram. O günahları mən savaba çevirirəm, söylüyür. Allah daha nə söyləsin ki? Bəli, Allah da olan Səttar ismi var. Sitr eləyir. Bəli, örtür yəni. Örtür. Sizə qorxu və ümidi birlikdə yaşatmaq üçün şimşəyi göstərib, yağış yüklü bulutları göndərən odur. Hər çətinlikdə birlikdə bir asanlıq var, söylüyür. Həqiqi dua. Həqiqi dua. Dua nədir, Solmaz xanım? Mənim duaya bir dənə də belə tərifim var. Dua budur ki, Allahım, həyatıma müdaxilə et. Bir sıxıntım var, həll edə bilmirəm. Allahı çağırırsan ki, Allahım, sənin gücündən, rəhmətindən bir pay istəyirəm, həyatıma müdaxilə et. Dua dəyişmək istəyidir. Həyatımı dəyişdirmək istəyirəm. Amma həyatımı dəyişdirməkdə öz gücümü aciz olduğunu görürəm. Mənə müdaxilə elə. Gəl də rəhmətindən bir pay göndər də məni dəyişdir. Həqiqi dua yalnız onadır. Ey dostlar, ey bizi dinləyənlər, Allahdan başqasına dua haramdır. Ondan başqa yalvarıb yaxardıqlarınız heç bir şəkildə tələblərinizə cavab verə bilməzlər. Onların, yəni başqasına yalvaranların durumu bir gözəl bənzətmə verir. Əllərini suya doğru açıb da ağzına suyun çatmasını gözləyən kimsənin halı kimidir. Qarşısında bir stəkan su var, suya deyir ki, gəl ağzıma.
götürmək istəmir yəni. Bu halda o, əsla suya qovuşmaz. Küfrə girənlərin duası azmışların azğınlıqlarını artırmaqdan başqa da bir işə yaramaz. Yəni, Allah deyir ki, Solmaz xanım, onlar sudan su istəyirlər. Ey su, gəl məni doyur deyirlər. Göydə və yerdə olan hər varlıq iradəli və iradəsiz olsa da, Allah yasağına təslim olmuşdur. İnsana görün nə söylüyür Solmaz xanım? Deyir ki, ey insan, sənin kölgən də Allaha səcdə edir. İnsan kölgəsinə belə söz keçirə bilmir. Kölgəmizi idarə edə bilmir. Kölgəmiz bizdən asılı olmayaraq Allahın bir qoyduğu qanuna görədir. Parlaq bir aya gəlir Solmaz xanım. Deyir ki, Allahsız həyat anlamsız həyatdır. Allah yoxdursa anlam da yoxdur. Məna da yoxdur, anarxiya vardır. Heç bir şeyin hüdudu yoxdursa orada anarxiya vardır. Anarxiya olan cəmiyyətdə də yaşamaq olmaz. Allahsız həyat anlamsız həyatdır. Allah belə buyurur, heç görənlə görməyən biri olarmı? Heç qaranlıqla işıq biri olarmı? De, hər şeyin yaradıcısı Allah, bütün varlığa boyun əydirəcək odur. Bütün varlığa boyun əydirəcək varlıq Allahdır. Mütləq hakimiyyət ona aiddir. Yəni, la ilahe illallah. Həyat zidlərdən ibarətdir, deyir. Zidləri iki yerə bölür, Solmaz xanım. Biri əzvacdır, biri əzdaddır. Elə zidlər var ki, biri olanda o birisi olmur. Məsələn, gecə olanda gündüz olmur. Məsələn, soyuq olanda isti olmur. İsti olanda soyuq olmur. Amma elə zidlər var ki, biri olmayanda o birisi də olmur. Məsələn, qadın kişi, ailə. Məsələn, yer və göy. Haq ilə batili ayıran odur. İmtahan qazanında əridəcək ki, safla çürük bir-birindən ayrılsın. Metalı əridirlər, heç olmaz xanım. Ya da xanımlar bilir, əti qaynadırlar. Əti qaynandıqca içindəki kəfi çıxır. Allah buyurur ki, sizi imtihan qazanında əridəcəm ki, safınız, çürüyünüz bilinsin. Kim mömindir, kim mömin deyil. İçinizdəki o yanlış şeylər çıxsın sizdən. Xalis ol, ey insan, köpük olma. Hesab nə qədər çətindir, Solmaz xanım, sizcə? Baxın, Allah nə söylüyür? Hesabın çətin olduğunu söyləyim, bitirim onda istəyirsiniz. O gün düşdükləri vəziyyətdən qurtulmaq üçün yeryüzündəki hər şey onların olsaydı və bir o qədər də sahib olsaylardı, hamısını versələrdi, yenə də qurtula bilməyəcəklər. Hesabın ən çətini onları gözləyir. Onların məskəni cəhənnəm ateşidir, söylüyür. O nə pis yerdir, söylüyür. Allahın rəhməti, bərəkəti və salamı bizi dinləyənlərin üzərinə olsun. Amin. Onların ailəsinə, evinə işıq gəlsin, nur gəlsin, ruzu gəlsin. Amin. Allah onları bağışlasın və hidayət göstərsin. Amin, amin. Təşəkkür edirəm sizə, Sirac Edinməl. İnşallah gələn dəfə söhbətimizi hesab məsələsindən başlayarıq. İnşallah, hörmətli dinləyicilərimiz, Rəd surəsi 19-cu ayəni istəyirəm oxuyum. Rəbbindən sənə nazil edilənin haqq olduğunu bilən kimsə, haqqı görməyənlə eyni ola bilərmi? Yalnız ağıl sahibləri öyüd nəsihət qəbul edərlər. Allahın nazil etdiyinə sarılaraq dünya və axirət səadətinə qovuşmaq arzusu ilə sizinlə sağollaşırıq, hörmətli dinləyicilərimiz. İnşallah gələn şəbə saat 11-də yenidən görüşəcəyik. Allah amanında qalın.